Azərbaycanda ilk dəfə baytar həkim pişiyi üzərində keysəri əməliyyat aparıb. Zaqatala rayonunun yuxarı Tala kənd baytarı Novruz Qurbanov qonşusunun pişiyinin iki gün əziyyət çəkdiyini, balalarını dünyaya gətirə bilmədiyini görüb, pişiyi keysəri əməliyyat edib. Balalar və pişiyi sağlamdı. Qeyd edək ki, həkim bundan əvvəl də qoyun və inək üzərində eyni əməliyyat aparıb. Həkimin bu işi sosial şəbəkələrdə izlənilib və insanlar tərəfindən rəğbətlə qarşılanıb. İki gündə əziyyət çəkirdi. Mən elə getdim, gördüm, bəli, birinci doğuşdur, doğa bilmir. Həm də evdə bəsləyiblər bunu, gəzinti də olmayıb. Çox ev pişiyidi. Mən isə daha gələrə gəldim, kəsə də əməliyyat eləmə. Ölüm ayağımda, yəni ölməli idi, bunun ayrı yolu yox idi. Doğa bilərində öldü. İnəkdə problem yoxdur, inəkdələr rahatdır. Yəni yekədir, böyük maldır, götür maldır, həm də bədən də saxlayır. Amma bu balaca pişiklərə belə çətin olur. Yəni balalar bir-bir kəsirlər. Bəli, bir-bir. Üç bala.